Xalq artisti Ağaxan Salmanlı 2020-ci ildə həyatla vidalaşan ilk mədəniyyət xadimlərindən oldu. 78 yaşında vəfat edən aktyor teatr tamaşalarındakı bir çox obrazları ilə yadda qaldı. O, peşəkar səhnə fəaliyyətinə Seyfəddin Dağlının Baharoğlu tamaşasında canlandırdığı Cəfər Cabbarlı rolu ilə başlayıb. Xalq artisti Rafael Dadaşov da bu il dünyasını dəyişdi. Aktyor Var Olun Qızlar, Yarımçıq Qalmış Serenada, Bəxt Üzüyü, Mənim Ağ Şəhərin bədii filmlərində və bir çox televiziya tamaşalarında rol alıb. Yoxsa təzə rolunuzdur? Nə rol? Xilaskar rolu. Yox, onu bacarmadım. Hər şey alt üstə. Tanınmış aktrisa, diktor və mədəniyyət xadimi Tamara Gözəlova mayın 8-də vəfat etdi. O, Azərbaycan Dövlət Televiziyasının ilk xanım diktoru olub. O olmasın, bu olsun filmində məşhur Gülnaz rolunu canlandırıb. Qoy məni öldürsün. Mən yalnız səni sevirəm. Teymur əmi kimi tanınan xalq artisti Teymur Mustafayev də bu il dünyasını dəyişdi. Xanəndənin repertuarı əsasən muğam və təsniflərdən xalq və bəstəkar mahnılarından ibarət olub. Gözəllər ceyran təksüsün ortada, murazlar xəyallar cəngi ilə yarışsın bugün. Azərbaycan Dövlət Televiziyasının kino proqramlar və dublyaj redaksiyasının baş redaktoru, əməkdar incəsənət xadimi Etibar Babayev COVID-19 qurbanı oldu. O, bir neçə bədii və sənədli filmin ideya müəllifi, layihə rəhbəri idi. Biz hamısını uzun ömür arzulayırıq da, özümüz içində olmalıdır. Amma zaman belədir ki, həyat belədir də, yəni ki, o nəsil gedir, onun arxası icra obisi nəsil gəlir. Azərbaycanın xalq artisti tanınmış diktor Sabir Ələsgərov itirdiyimiz mədəniyyət xadimləri arasında oldu. O, Azərbaycan Dövlət Televiziyasında yayımlanan Xəbərlər İnformasiya Proqramının Səadət, Günün Nəbzi, Səfa və sair verişlərin daimi aparıcısı idi. 66-cı ildə müsabiqədə diktorlar müsabiqəsində qalib gəldim və məni diktor kimi işə qəbul elədilər. 66-cı ildən 72-ci ilə qədər mən Azərbaycan radiosunda çalışdım diktor kimi. 72-ci ildə isə məni televiziya keçirdilər. Teatr və kino aktyoru Əjdər Həmidov 67 yaşında vəfat etdi. 2006-cı ildə çəkilmiş Yoxlama adlı çox seriallı televiziya filmindəki müfəttiş obrazı aktyora böyük uğur gətirmişdi. 47 min ton metal. Bu cavab kitabdakı cavabına düz gəlmir. Düz gəlmir. Ola bilməz. Hər düz gəlmir. Mənim cavabımla düz gəlmir. Kitabda səhvdir. Xalq artisti Səfurə İbrahimova uzun sürən xəstəlikdən sonra 81 yaşında dünyasını dəyişdi. Aktrisa 1967-ci ildə keçirilən Novruz bayramının ilk bahar qızı olub. O, Arşın Malalan, Alma Almaya bənzər tütək səsi, Dərviş Parisi partladır, Bizim Cəbiş müəllim, Qaynana, O qızı tapın və digər bədii filmlərdə yaratdığı rolları ilə tamaşaçıların rəğbətini qazanmışdı. Koronavirusa yolxan xalq artisti Sabir Əliyev də 72 yaşında vəfat etdi. Teatrda çalışdığı illər ərzində Leyli və Məcnun, Köroğlu, Vagif tamaşalarında bir çox yadda qalan obrazları ifa edib. Əməkdar artist Almaz Mustafayeva 71 yaşında dünyasını dəyişdi. O, Sehirli Xalat, 7 Oğul İstərəm, Aktrisanın Təbəssümü, Şirevdən Getdi filmlərində çəkilmişdi. Nərgiz Ərəslun qızı, Tele Səhər.